Bir daha salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Biz yenə də Azərbaycanın gəzməli, görməli yerlərindən birinə gəlib çatmışıq. Hal-hazırda bax görürsüz, Füzuli rayonuna gəlib çatmışıq. Burada da sizə gözəl məsələlərdən, deyimlərdən birini çəkib təqdim eləyəcəyik sözsüz ki, biz indi gedirik Füzulinin Balabəhmənli kəndində yerləşən bazara gedirik hal-hazırda və o bazarda çəkib sizə təqdim eləyəcəyimiz bir maraqlı bir söz var. Yəni deyirlər ki, nağd alverdən ətir iyi gələr. Yəni nəyə görə biz? Onda ətir satmasınlar, hamı elə getsin, nağd alver eləsin, ətir iyi gəlirdi onlar. Bəlkə deyirəm, misyədən də ətir iyi gəlir. Və yaxud nəyə görə deyirlər ümumiyyətlə bu sözü ki, nağd alverdən ətir iyi gələr? Bax, məhz bugün bunu çəkib sizə təqdim eləmək istəyirəm. Elə isə biz yavaş-yavaş irəliləyirik. Hal-hazırda təxminən, bilmirəm, 5-10 kilometr məsafə olar Balabəhmənli kəndində yerləşən bazara. Biz gedib o bazarda həm nağd alver eləyək, həm də nisiyə alver eləyək. Görək, hansından ətir iyi gəlir. Əslində deyirlər ki, nağd alverdən ətir iyi gələr. Diqqətiniz bizdə olsun. Salam eləyəcəm, salam eləyəcəm. Ha, orada tərəzdə nəyəsə çəkirlər, görək nə çəkirlər orada. Düzdür, biraz yer palçıqdır, amma heç olmaz. Salam eləyəcəm, qardaş. Necəsən, nə var, nə yox? Vəziyyət necə? Gə görün bura, gə bura. Salam eləyəcəm, necəsən? Vəziyyət necədir? Bu nədir çəkirsən? Xırnitdir. Karalok. Bir baxaq da buna da. Yiyə bilərəm? Yox, istəmirəm, hələ istəmirəm. Sual verəcəm sənə, nə vaxtdan da alver eləyirsən? Mən burada alver eləmirəm, mən ət satıram. Ət satsa bildim də, hə. Əti necə satırsan? 7 manat. Nə əti? Mal əti. Dana ətidir yoxsa? Cöngə ətidir. Cöngə ətidir, 7 manat. Allah pazar versin, get. Sən burada nə edirsən? Aynı oyun satırsan. Bu aynı oyundur yoxsa? Tərəvəzdir, meyvədir. Lap yaxşı. Nisiyə eləmsən, alverinə baxsan. Nisiyə? Hə, nisiyə. Ancaq nağdə edirsən. Deyirlər, nağdı alverdən ətir iyi gələr. Eşitmisən onu? Nəyə görə deyirlər onu? Nə qədər alver eləmsən bu gün? Bu gün? Hə. Bu gün 20 manat. 20 manat. Baxım o 20 manata. Hə, 20 manatı alver eləmsən, sonra da bir də aynı oyun götürmüsən. Aynı oyun deyəndə bu nədir? Xorni. Aşaqqal necəsən? Nə var, nə yox? Canan başın necədir? Adın nə idi? Cəmil Əhmədov. Cəmil. Cəmil dayı. Deyirlər ki, nağd alverdən ətir iyi gələr. Nədən? Nağd alverdən, alverdən. Nağd. Alveri şirin gedəndə ətir iyi gəlir. Şirin gedəndə? Hə, şirin gedəndə ətir iyi gəlir. O şirin getmək nə deyirsiniz ki? Şirin alverçi tez-tez gəlir, alıcı tez-tez gəlir, mən də tez-tez satıram. Satırsan nəsə? Niyə satmıram? Nə? Niyə bu kökümü çörək? Baxım görüm. Gel bax. Ay maşallah, təndir çörəkdir ha? Təndir çörək. Neçə satsan birini? Biri 40 qəpiyə. Biri 40 qəpiyə. Kimi də 50 qəpiyə deyər? Biri 40 qəpiyə, kişi. Pul var cibində. Yox. Həm babı çatdığın çörəkdən. Hə. Həni o pul? Gəbi cibində. Baxım görüm ona. Gəlin. Hə. Gəlin. Aha. Görsən ətir iyi gəlir. Pul iyi gəlir. Hə, ətir iyi gəlir. Ətir iyi? Hə, çörək iyi gəlir. Deyirsən, gülümsən. Sayıq vurub məni. Bir alver eləyək, gedək. Bazar hələ qabaqda var, yoxsa? Hələ çoxdur. Yaxşı, gedək, girək ora. Qardaş, pulu cibbə qoyma. Başıma dönüm, cibbə qoyma onu. Çaxla, çaxla, çaxla. Çaxla, bu pulu çıxar, bu pulu çıxar, bu pulu çıxar. Bunu bir dənə çaxlayıq, salam belək. Kişi, necəsiz? Allah razı olsun. Bu nəyin puludur? Mandalini. Yəni, sən satansan, yoxsa alansan? Satıram, bu da alıcıdır. Kişi alır, hə, laf yaxşı. Nağdıdır da bu alver, düzdür. Deyirlər ki, nağda alverdən ətir iyi gələr. Eşitdin sən onu? Nə görə deyirlər onu? Yaxşı olar da, bərəkətdir. İndi bir dənə babu saxla, bu sənin pulunda nağda alver eləmsə. Gör, ətir iyi gəlir ondan. Yox, elə yox. Gədək alverimizə eləyək. Gəl, gəl, Rusla, gəl. Hə, ay nənə, necəsən? Nə var, nə yox? Xoş gəl, nə qəyərdim? Sağ ol, yaxşıyam. Sən necəsən? Sağ ol. Canın başın necədir? Yaxşı, yaxşı. Yaxşı olasan. Siz nədə xoş gəlmişsiniz, bax bu Balabəhmənin kəndinə, bazarına, xoş gəlmişsiniz, bel gəlmişsiniz. Gözümüz sizə yerim var, gedən qonağımız olun. Allah kömək olsun, sağ olun, var olun. Deyirlər ki, nağda alverdən ətir iyi gələr. Hə. Bu niyə deyirlər? O çox qəşəkdir onun üçün. Nə qəşək? Kənələri yekədir, göçək. Nəyi? Narın da, narın. Ay, ləl, ləri demirəm. Deyirəm ki, deyirlər, nağdı alver var. Nağdı, nisiyə yox, ha, nağdı. Nisiyə vermişəm, ala bilmirəm, çörəyə. Kömə vermirsən nisiyə? O deyə bu kətdəkilərə. Burada çörə var, nisiyə verdiyim burada var, bir dənə baxma. Yox. Hə, o deyə var. Nisiyə almışsan? Bəli. Nə qədər almışsan? 3 kilo. Nisiyə? Bəli. Nisiyədir 10 kilosu? Nə qədər borcun qalır? 3 manat 50 qəpik. 3 manat 50 qəpik. Nə vaxt verəsən pulu?
Noyabranın 5'i. İndi hazır, indi aynı çəstiyi. 28 oktyabr, noyabrın 5'i. Niye məhz 5'i? Ona göre ki, tərəzdi o vəziyyətdə gəlir. Tərəzdi o vəziyyətdə gəlir. Vaxt, o vaxta. Maaş vaxtı. Bəli, bəli. Bir eləməmsən. Mənim nənə deyə, genəcə oldu az oğlu. Hala, nənə o da görüb. Genəcə oldu Elmi. Elvi! Ay töbə, vermişəm pulumu ala bilmirəm Allah. Nə qədər vaxtı vermişsən onu? Çoxdan. Çoxdan? İkildi, üçüldü. Nə qədər borcu var? Çox. Təxminən? Bir 50 manat, 60 manat. 50-60 manat var. Onu tapanmadın da burada. Tapanmadım, arkadaşla gizlendim. Taparıq. Oyuncu aparsın. Bir tane sual verim size, gedim icazə verirsinizsə. 10 tane sual verəm. Allah köməyiniz olsun. Deyir 10 tane sual verir. Birincisi necəsiniz? Allah kim? Sağ olun. Var olun. Allah razı olsun. Alver edirsiniz de. Bəli. Deyirlər ki, nağd alverdən ətir iyi gələr. Bəli. Onu nəyə görə deyirlər? Pul olsa hər şey nağd olmalıdır. Nisiyənin axırı yoxdur. Niyə axırı yoxdur? Buna görə nisiyə insanların münasibəti pozur. Cəmaat məbərdiş eləmək ki, alveri nağd eləmək lazımdır. Alver nağd olanda hər şey düzgün olur. Yoldaşın biri gəlir, məsələn deyir nisiyə malı çəkdirir, götürür, nisiyə götürür, çıxıb gedir. Ondan sonra o münasibətin pozulur. Yəni nağd olanda ətir iyi gəlir. Oldu. Başı düzgün. Sağ ol, siz necəsiniz? Yaxşı, yaxşı. Sən neysən burada? Burada işləyirəm. Harada işləyirsən? Deyə burada, maqazin. Nə işləyirsən? Burada satçı. Nə satırsan? Aynaları satırıq. Necə? Aynı oyun satırıq. Aynı oyun. Yəni hamı burada aynı oyun satır. Qardaş, nağdı alver eləmişsən, yoxsa nisiyə çox eləmişsən? Nə? Nağdı. Nağdı. Bəli. Deyirlər, bu gün alver eləmişsən? Yox, yox. Bu gün heç eləməmişsən, sifir eləməmişsən. Nağdı eləmişsən. Hanı pulu? Salam eləyəcəm, necəsən qardaş, tamam yox. Pulu hanı? Müdür pulu hanı, bu gün elədiyiniz alverin pulu? Sifdə verəcəm ki, biz görsədim, biz görüncəyik. Bəs sifdə eləməmsən? Müdür budur. Bildim, sifdə eləmsən, eləməmsən? Yox, hələ eləmir. Eləmir, yaxşı, onda o pulu biz ancaq nağdı alver olan pulu görmək istəyirik. Hə, maşallah, böyük bazar var ki burada. Bəs bayaqda məni niyə yolda fırladır soyana bu yana? Qardaş, buranın sahibi kimdir? Siz. Ya Allah necəsiz? Adınız nə idi? Fıraddin. Fıraddin. Fıraddin? Yəni birinci dəfə duada rast gəlir, amma Fıraddin mənası nədir? Mənasındır, o müdürümüz yaxşı bilir. Necə? Yox, bildim ya, o Fıraddinin mənası nədir? Deyirlər ki, nağd alverdən ətir iyi gəlir. Eşitmişsə onu? Mən bir neçə mən nağd alverlərdən 5 manat ətir iyi gəlir. Sizin verişlərə çox baxıram. Allah razı olsun. 5 manat içirəm. Səndən gözüm üçün gələr də gəlməz də, ona görə biraz ehtiyat edirəm. Mənlə gözüm üçün Ya, ya, gəl bab elə eləyətə. Deyirlər ki, yəni bu mənim sözüm deyil, bu kitabda yazılıb, Atalar Sözü kitabında yazılıb ki, nağd alverdən ətir iyi gəlir. Yəni bu gün onu seçib dəqiqləşdirmək istəyirəm. Bəlkə elə nisiyədən ətir iyi gəlir, niyə nağdıdan gəlir? Hanı o pul, hanı? 5 manat. Ver mənə. Konfet kağızının içindən çıxıb gətirib bura. Deyir ətir iyi gəlir. Özü də 100% maşında zaten ətir iyi gətirib. O nəyə görə deyirlər? Bu gün nağd alver eləmişsiniz qardaş? Allah şükür. Hə, eləmsən? Hanı o pul? O pul getdi. Qəpiyə gülladır, cəmadır. Yəni, o pul hanı da? Pul gəlir, yoxa da çıxır. Gəlir və gedir? Hə. Yaxşı. Hərəkətdədir. Onu da belə eləyək də, Rustam. Biz bazardan çıxaq çölə. Orada nəsə bir şey alaq, özüm də, məcburam. Alım və satım. İcazə versiniz də, bir gün alver eləyim sizin bazarımızda. Nə alım? Hə. Kurtka aldım sonra qalsın üstümdə. Gəl, oldu. Təşəkkür edirəm, minnətdaram qardaş. Allah razı olsun sizdən. Nəsə bir şey almaq istəyirəm sizdən, amma bilmirəm. Ən çox satılan nədir? Sonra? Almadı. Almanın hansı yaxşı satılır bəs? Hamısı eyni almalar. O, bu yaxşıdır. Bir dənə onun zəhmət olunca yeşiyi ver də mənə. Bir yeşiyi alam da, neyim, orada nə qədər var, bunun hamısını alıram. Ora gəlib. 10 kilosu nesiyədir? 55 qəpiyə. 55 qəpiyə. Alıram da, alıram. Gətir onu, qardaş. Neçə kilo olur bir yeşiyi də? Kompüter tərəziyə qoyacaq. Aha, kompüter tərəziyə. Aha, bu nə qədər eləyir?
2 kilo da yeşiyə çıxırsınız da. Aha. 11 manat 20 köpük. 20 köpük halan olur. 11 manat. Yəni yeşiyin pulunu da çıxanda, hər ismini çıxanda 11 manat. Bunu zəhmət olmasa gətir çölə qardaş. Yaxşı, mən bunu neçədən satsam xeyir eləyər mənə? Onu aparıb evdə yeyəcəksən. Yox, bunun hamısını yeyə bilərəm mən. 70 qəpikdən sata bilərəm. 70 qəpikdən. 60 qəpikdən satıram. Alan var 60 qəpikdən alma. Alırsan, nə qədər? 3 kilo. Kişi bir dənə olar, klub. Verin, mən bir alver eləyim də biraz. Bu mənimdir də, ha? Bunu qoyun bura gedəndə götürərəm. Yıx. Hələ ki o ətirdən heç əsər əlamət yoxdur ha. Yeşiyini verəsən bu ətir. Ətirin pulu da gedir. 3 kilo. Çox olar ha, bir də 3 kilo olar. Bir də fələr olar. Yaxşı. Gözdə görüm. Azı. Oy, sırada onu çəksin də. Sırada onu çək. Gəl, gəl, sən bir də mənə kömək elə də. Sən bir də nə olar indi mən? Gəl. Bəli. Bunu alıb paylayasam da. Ya paylayıram, satıram da. Gözlə. Qoy qalsın. 3 kilo. Pulları sənin. 1 manat 80 qəpik eləyir. Mən nə qədər qaytarmalıyam? 2 manatlıq eləyim. Bunu versəm 2 manat eləyir. Aha, 3 manat qaytarmalıyam. Ucuz qiymətə niyə satıram? Mən nağdı satıram. Nisiyə satmıram mal? 1, 2, bu da... Nağdı satıram, ucuz qiymətə satıram. Gözlə, bunun birini götürün. Buna. Almadan 60 qəpikdir də, 60 qəpikdir. Şu almışam satıram da, indi almışam satıram. Neçəyə satarsan? 60 qəpiyə satıram 1 kilo olsun. Və neçəyə alırsan? 70 qəpiyə almışam. Ay oğlan sən 1-3 kilo al, mən verəcəm 60-70 qəpik. Almışam, hamısını almışam. Bu yeşin hamısını pulun verib almışam. 19 manat verib alıb yeşib də var. Ha, elə. Ha, 1 manatlıq. Şöv, vəssalam. Qardaş, bir dənə kömək eləmə. Hanı bayaqçı qardaş? Sən al 1 manatlıq ver. Sən mal verir super. Deməli 2 manatlıq bayaq satdım. 3 manat. 3 manat. 1 manatlıq ver, artıq vermə qardaş. Mən sonra hər dəfə çəkidə getdi, mənə öz mənə qaldı da. Sənə 200 qram getdi orada bir. Aha. 1 manatlıq elə 1.70-lik elədin sən. Hə, 1 manat ordadır. Hə. Qardaş, nuş olsun. Çəki buradır. Hə, hə, qiymət oradır. Ya Allah, kişi nə qədər? 2 manata nə qədər verirsən? Nağdi alınmış. 2 manata, kişi, 2 manata nə qədər düşsə o qədər? Yox, nə qədər nağdi alınmış? 3 kilo neçə 100 qram? 100 qram, 3 kilo 100 qram, 200 qram. 3 kilo 100 qram, Allah. Ya Allah. Bir az çox elədim. Deməli, indi çoxa baxarıq da. Bir az zəhmət olmasa qədər 2 manatlıqdır onun. Deməli, 2 idi 3, bu da 2, 5 manat oldu. Nə qədər? 6 manatım qalıb, hə? Ha, alma var, alma! Qram gəldi. 64 necə? 100 gəlmədi. Hə, yaxşı. Elə bunu. Nağdı düz elə, düz elə. Nağdıya sat, sənə düz elə. Ha, 2. Bax. Gözlə. Ha, da 2 manat. 2 manat 64 qəpik ver mənə. Götür alın. Bayaqdan 64 qəpik xeyir verirdim, sən də 64 qəpiyimi ver. Ay, onu da üstən götür. Yox, hala götürülmüş olsun. Hala xoş olsun. 2 manatlıq mənim. 2 manatlıq da bir dənə zəhmət olmasa qardaş. Adınız necə oldu? Qıdadi. Adını alırdınız yoxsa məcbur alırsınız? Allah, belə deyirəm. Vəssalam. Ətirin gələcək. Aşə, onu mən sonda biləcəm. Düz elədi. Ya Allah. Sonra alma. Az qaldı, amma gedəcəm. Necə? 2 manatlıq da sizə. Bir dənə zəhmət olmasa qardaş, 2 manatlıq da bunu çək. Zəhmət olmasa. Ya hələ 7 manat 11 olmuyor bak ətiri gəlsin. Gözlə görək. Gözlə görək. Onun nağdı hesabında əfəl uyan yaxşı olur. Ətiri bax onunla deyir. Kişi pulu ver də mənə. Almağı götürüb gedərsən bir də. 2 manatım qaldı. 2 manatlıq da sənə. Adın necə oldu? Telman. 2 manatlıq da Telman üçün çək. Bax bunu qoyaq qırağa biraz. Olur da arasında olur. İndi gözlə görüb hələ görüm xeyrim nə qədər olur. Daha nə oldu elə aldım qoz, satdım qoz. Alma qutardı oradan. Bu 2 manatlıq da sənin. Dəyə. Sözdə bir dənə pulumu sayım görür. 6 dənə alma qaldı. Sözdə görür. Deməli 4, 5, 6, bir də 11 manat.
O xeyrimdir. Altıdan alma xeyrimdir. 64 kəpiyə hər kişi. İndi qulaq asın mənə. 6 dənə alma, bir dənə zəhmət olun, bunu da çəkək görək, bu nə qədər gəlir. Nə iş görmüşəm, ziyan eləmişəm. Bu dəfə 6 alma xeyir eləmişəm. Nə qədərdir? 1 kilo. Qardaş, 50 qəpiyə verən olsa bunu verirəm. Kimə? 20 manat nədir? 20 manat nədir? Ona xırdar da nə olsun məndə? Yox, 50 qəpiyə. Mənə mal vermə öldürməyin. 50 qəpiyə. Ver. Aso. 50 qəpiyə. Hala qardaş. Demək mən, narınlar bu şəxsidir də. Aldım qardaş bir yeşik. 11 manata. 11 manatımı çıxartdım, qoydum təzən özümə. 50 qəpiyə də xeyrim oldu. Necə? Bunları 20 manata. Ya bu mənim özümündür, bunu satmıram axı. Ay so. Demək mən 50 qəpik xeyir qazandım. 1 manat xeyir qazanmalıydın sən. Aha. 20 kiloda 5 köpüklə bu 60 qanda 1 manat qazandım. 64 köpük onda getdi. 200 qram birində getdi, 200 qram da birində getdi. 50 qəpikdə xeyir qaldı mənə. Demək bax mən 50 qəpik xeyrim oldu. Yəni bu o demək ki, doğrudan da yəni nağda alverdə nəticə gəlir. İndi o demək deyil bundan duxu gəlir. Qardaş, sən bu harada saxlamışdın? Kim verdi bu? Yəni, bu o deməkdir ki, bu məsələ ona görə deyirlər ki, yəni nağda alver eləyəndə, yəni cibində də pul olur, evə də nəsə alıb aparırsan, yəni gül iyi gəlir, ətir iyi gəlir. Məllim, yəni, bəli. Çox sağ olun, Allah gəlmişsiniz. Minnətdaram, həmşə belə cəmaat içində olmaq daha şərəf. Borcumuzdur, işimizdir. Çox sağ olun. Sağ olun, Allah sizdən də razı olsun. Sizə də dərin təşəkkürümü bildirirəm ki, yəni bu məsələ çəkib təqdim eləməkdə bizə köməkliyi göstərdiniz. Yəni bu doğrudan da düz məsələdir ki, nağda alverdən ətir yiyəcələr də. Qardaş, bax indi gözünüz, bayaq da dil xorurdum ki, bu havanı kiməsə də. İndi üzüm gülür, üzüm gülür. Bunları, qardaş, 20 manat. Bugün alver eləyirəm. 20 manat. Bax, yaxşı. Yox, bir dənə qoyaq. Bax, burada görə hamısı, bax, kişilər dayanıblar. Bir dənə xanım dayanıb burada. Qardaş, qardaş, mən sənə 1 kilo nar alıb verəcəm indi. Amma bax, bu narı istəyirəm, bax, bu anamıza verim. Buyurun, nuş olsun, götürün, sizin olsun. Sağ olun. Sağ olun, çox sağ olun. Siz də sağ olun. Allah sizdən razı olsun. Minnətdaram, sağ olun ki, kişi bizə bugün Füzulinin, buranın adı nə idi? Adı. Bala Bəhmənli. Bala Bəhmənli bazarıdır. Kim? Ha, görsən, görsən, ay sağ ol, hə. Sən adın nədir, qardaş? Adın nədir? O qardaşı bir yaxşı çək, o qardaş göstərər sən televizorda. Allah köməyimiz olsun, təşəkkür edirəm, minnətdaram. Bax belə əziz tamaşaçılar, deyirlər ki, nağd alverdən ətir yiyəcələr. Özünüz də gördünüz ki, gəldik. Biz burada alver elədik, yəni, daha doğrusu mən aldım, satdım, yəni nağd elədim və doğrudan da ətiri gəldi. Yəni bu ətiri o demək deyil, doğrudan da ətirin iyi gəlməlidir. Sadəcə olaraq o qədər insan üzü gülür ki, yəni bilirsən ki, evə də nəsə aparasan, ümumiyyətlə, nağdı iş olanda hər şey, ehtiyatlı ol, ehtiyatlı ol. Yəni hər hansısa bir işi nağdı görəndə sözsüz ki, hər kəsə xoş olur. Bugün bu qədər, sağ olun özünüzə müqayət olun, gələn verişlərimizi mütləq izləyin. Kameraya bir əl eləyək, getdim mən. Qoyun elə bir ki, soyulandan sonra bəlkə mən onu 8 yerə böldüm. Şey, dərisini 8 dənə dəri çıxardım. Yox, yəni bir qoyunla bir dəri çıxır. Yəni bir də kebaba çəkəndə pərdəsi var, pərdəsini çıxartırıq. Cavab verinizək gəlir. O da ola bilər ki, yəni 2 dəri ola bilər. Ha, yox, o indi pərdə deyirsiniz də. Gözlürük, gözlürük. Alo. Bir dəqiqə hürmət tamaşaçılar, üzr istəyirəm, qardaş telefonla. Verişmişsə davam eləyir. Və bax, deyirsiniz bu dərini deyirsiniz də, hə, o çıxardı. Yəni bu kebaba çəkiləndə bu pərdəsi soyulur bunu. Yəni kebabda yanır. Kebab, hə, əgər bunu soymasan kebabda yanacaq. Bəli. Bunda deməli ikinci dəri də buna deyirsiniz də. Yağın elədi. Yəqin elədi. Burada bu kəsilib hazır diyanıb, hə? İndi bunu soymaq lazımdır. Bu soyulsa bundan 2 dəri çıxacaq. Yox, bir dənə dəri çıxacaq. Bir dənə dəri çıxacaq. Onu bəs yaxşı, ortadan o dərini özünü 2 yerə parçalasaq o sayılmır da.
Yani o heyvan bir dərs. Bir dərs. Bir soylandan sonra mı onu bilə bilərik? Bir yoksa iki. Onlarla bölsün ya. Kardeşim bölsün onları da dərs çıxardarsan. Şimdi bu için soyacak? Kardeşim. Kardeşimiz soyacak. Hansıdır kardeşimiz? Eldəniz. Eldəniz. Eldəniz budur. Eldəniz, bəs sən hardasan bayaqlandı? Yok da. Hə, yaxşı, gözləyirik sən Eldəniz. Bəs Eldəniz, biz səni gözləyirik, boşluqda söhbət edirik. Kardeş, onu soysan ondan neçə dəri çıxacaq? Bir dənə. Neçə dənə? Bir dənə. Bəlkü üç dənə çıxdı ondan. Ama çıxarandan sonra özüm üç dənə deyə bilərsən. Bir dənə olacaq, bir dənə olacaq, sən soy qardaş. Bir baxaq görək ondan neçə dəri çıxır. Bəli, bax qardaş, indi sən bunu soydun da Eldəniz, ha? Neçədən çıxdı ondan dəri? Bir dənə. Bir dənə icazə vermən dəyilimi bilir. Dəyişməyə əsəbləşdim bax. Bu elə bir ki, açılmalıydı axı belə. Necə? Yəni o pitot soyulur da, heyvandan pitot çıxır. Yəni o böyle de bilər, böyle de soyu bilərsən. Ha, yəni belə kəsmək olur da, belə ortada. Belə de çıxartmaq olur. Ya siz ne tarz çıkarttınız onu ilə? Hep çıkardım lan. Ha, biri ilə de gəlb elə çıxırdı. Ha da düzdür də. Elə belə bildim dedim, bu ne tarz o həmşə görmüş yaxı belə dəri ortadan aralanır. Ha, laf yaxşı. Bəs yaxşı, bak, əgər hamımız bilirik ki, iki dənə dəri çıxmaz da, bu bir dənə dəri çıxar. Bəlkə bu siz dediniz dərində deyirlər, bu iki olsun. Deyirlər ki, bir qoyundan iki dəri çıxmaz da, iki dəri çıxmaz. Niyə? Niyə deyirlər usta? Düz deyirlər. Kim düz deyir? Atalarımız. Hə, yəni ki, bəqərdə bir dənə dəri çıxdı da bundan. İndi bunun məsəl üçün, bax, nədə istifadə edirlər bu dərini? Yəni bu dərdən motal bağlayırlar. Yəni pendir hazırlamaq üçün. Hə. Sonra? Yəni izolat apar. Siz təhvil verirsiniz. Yox, bir de ümumiyyətlə, bax, dərdən nə kimi istifadə edirlər? Qutqa tikirlər. Qutqa tikirlər, papaq tikirlər. Sonra o evə girəndə bir də görsən, evdəyiz bu, ayağın altına sərirləri, ayaq altıya. Bunlar ona yarayır da, yəni gedir də bundan eləmək olar. İndi yaxşı, bunu o həmin o ayaq altı kimi istifadə eləmək üçün istəsək, ortadan bölsək, iki dənə olacaqdı onda, hə? Yaxşı yəndir, tamam. Həhəhəh, izlənisi. İstədim, anladım desin, hə deyir, yox, gəldi, bir daha olacaq. Yəni, qardaş, mümkün deyildi o ikincini çıxartmaq. Yəni, bir heyvandan iki dəri çıxa bilməz. Oldu qardaş, təşəkkür edirəm sizə. Bizə əsas lazım olan, indi sağ ol qardaş. Bizə əsas lazım olan nə idi? Bizə əsas lazım olan o idi ki, yəni deyirlər ki, bir qoyundan iki dəri çıxmaz, onu bir dəqiqləşdirək. Yəni düzdür, səhər tezdən indi hər birimizə yuxumuz gəlir əslində. Əslində bir dənə bunu yox fikirləşirik ki, bir dənə axşam olsaydı yatardıq. İndi bax, bizə lazım idi ki, görək bu qoyundan neçə dənə dəri çıxır. Gördük ki, elə bax, bir dənə dəri çıxdı. Elə doğrudan bu məsəl düz məsəldir ki, bir qoyundan iki dənə dəri çıxmaz da. Yəni kimsə deyir, bu pərdə var, nə var. Onlar heç nə sayılmır da. Bir dənə dəri çıxır oradan. Sağ olun bir də, təşəkkür edirəm. Görüşərik inşallah özümüzdən müqayət olun. Bax, belə əziz tamaşaçılar, gördünüz ki, biz gəldik. Bura adı nə idi? Dəvədabanı? Dəvədabanı massivi. Biz gəldik Qubaya, Qubada. Demək, Təngaltı yolunda, Dəvədabanı massivində, belə deyək, qardaşların öz, ona necə deyirlər, obyektində, yəni ət satılan yerdə, halal quzu əti satılan yerdə, gəldik, çəkibsə təqdim elədik ki, görəsən nəyə görə deyirlər ki, bir qoyundan iki dəri çıxmaz, amma özünüz də gördünüz ki, doğrudan da bir dənə qoyunu kəsdilər, bir dəri çıxmadı, iki dəri çıxmadı ondan, bir dənə dəri çıxdı. Bu günü bu qədər növbəti verişlərimizi mütləq izləyin, bir-birinə maraqlı məsələləri çəkibsə təqdim eləyəcəyik. Hələlik, mən də gəlim qutqamın dalınca.